Yəni, mütləq mənada təmiz havada olun. Bugün valideynlərə, ata-analara, babanələrə xəbərdarlıq eləyirəm ki, evladlarınızı, nəvələrinizi telefon xəstəliyindən, iqramaniyadan uzaq eləyin. İqramaniya, yəni o iqralara alüdəçilik, narkomaniyadan da, alkoqolizmdən də qat-qat dəhşətlidir. Uşaqlar, ora düşən gələcəyini məhv eləyirlər. Özünüzdən razılıq eləyib, sevginizdən, aşırı sevginizdən uşaq saatlarla uşaq, bizim gələcəyimiz olan uşaqlar valideyni yatızdırır, altında, dalın altında telefon səhərə qədər durursan, uşağın gözləri qıpqırmızı. Gedir dərsə yalandan, yuxulu-yuxulu, gəlir, yəni gözləyir ki, harada əlinə fürsət düşsün. Telefon xəstəliyindən uzaq eləyin, yazıqdır gəncliyimiz, uşaqlarınıza, nəvələrinizə yazığınız gəlsin. Bədbəxt o adamdır ki, artıq çul axıdıb, yəni uşaq o xəstəliyə tutulur.